Kərəviz suyu sağlamlığınızın ən güclü qoruyucusudur. Heç bir multivitamin onun qədər təsirə malik deyil. Bədənimizdə iki əsas filtr var, qaraciyər və böyrəklər. Qaraciyər qanı, böyrəklər isə limfanı süzür. Bədənimizin sağlamlığı isə bu filtrlərin işindən asılıdır. Kərəvizin tərkibində natrium duzları var. Bu duzlar vasitəsilə bədənimizin hüceyrələri təmizlənir. Kərəviz suyu bədənimizdən ağır metalları, pestisidləri, plastikləri, dermotoksinləri və digər zərərli maddələri çıxarır. Bütün bu proseslər sayəsində konsentrasiyamız və yaddaşımız yaxşılaşır, qaraciyərimiz, böyrəklərimiz və bütün bədənimiz bərpa olunur.